Orada nümayiş olunan fotoları, eksponatları gördükcə insanın qəlbini həm kədər, həm də bir qürur hissi doldurur. Son 200 ildə ermənilər tərəfindən dağıdılaraq məhv edilmiş böyük bir maddi irs və elmimizə, mədəniyyətimizə yüzlərlə ziyalı bəxş eləmiş tarixi şəhərimiz. Burada gördüyünüz bu insanların əksəriyyəti vaxtilə bu zəngin mədəni irsi yaradanların övladları, nəvələri və nəticələridir. Belə bugünkü görüşümüzdə söhbətimiz də bu barədə olacaq. Sizə 1988-ci ilə qədər ədəbiyyatımızın, mədəniyyətimizin, təhsilimizin, mətbuatımızın İrəvanda və eləcə də bütün Qərbi Azərbaycanda inkişaf tarixindən bu sahədə böyük əməyi olan şəxsiyyətlərdən danışacaq. Sərgidə nümayiş olunan bir foto mənim xüsusilə diqqətimi çəkdi. Burada İrəvan zadəganlarının bir qismi təsvir olunub. Onlar sadəcə şəhər ziyalıları deyil, həm də 19-cu əsrin ortalarından başlayaraq Qərbi Azərbaycanda elmin, təhsilin, mədəniyyətin inkişafına böyük töhfələr vermiş görkəmli şəxsiyyətlərdir. ...1827-ci il oktyabrın 1-də İrəvan xanlığının Rusiya İmperiyası tərəfindən işğalından sonra İrəvanın imkanlı və ziyalı elitasının bir qismi şəhəri tərk eləsə də, bu insanların mənsub olduğu böyük nəsillər öz doğma şəhərlərində qalaraq onun ictimai və mədəni həyatında mühüm rol oynadılar. Bütün bunlar təsadüfi deyildi, çünki İrəvan şəhərində tarixən elmə və təhsilə böyük diqqət yetirilmişdi. İvan Şopenin yazdığına görə, İrəvan xanlığının süqutu ərəfəsində burada təhsillə əsasən müəyyən təhsil görmüş din xadimləri məşğul olurdular. Və İrəvan şəhərindəki 8 məscidin nəzdindəki mədrəsələrdə yüzlərlə şagird təhsil alırdı. İrəvan xanlığının süqutundan sonra Çar Rusiyası bütün Qafqaz ərazisində olduğu kimi, burada da müxtəlif məktəblər açmağa başladı. 1832-ci ildə şəhərdə ilk 2 sinifli qəza məktəbi açıldı. 1868-ci il martın 15-də bu məktəb əsasında 4 sinifli progimnaziya, 1881-ci il martın 31-də isə progimnaziya əsasında İrəvan gimnaziyası yaradıldı. 1881-ci il noyabrın 3-də İrəvan müəllimlər seminariyası, 1898-ci ildə Haşım bəy Nərmanbəyovun məktəbi, 1905-ci ildə isə Rus-Tatar Qızlar Məktəbi açıldı. İlk vaxtlarda İrəvanın müsəlman əhalisi öz uşaqlarını yeni tipli məktəblərə könülsüz göndərirdilər. Ancaq bu məktəblərə daxil olan azərbaycanlı uşaqların istedadı və qabiliyyəti gimnaziyanın müəllimləri tərəfindən yüksək qiymətləndirilirdi. 1890-cı ildə çap olunmuş İrəvan gimnaziyası haqqında tarixi qeydlərdə gimnaziyanın müəllimi Çistyakovun məruzəsində maraqlı məqamlar yer alıb. Gimnaziyada təhsil alan 25 nəfər yerlilərin böyük qismini, 88%-ini ermənilər, yalnız 12%-ini tatarlar təşkil edir. Əgər nəzərə alsaq ki, bu uşaqların hamısı İrəvan şəhərindən gəlib, onda burada oxuyan tatar uşaqlarının sayı ermənilər qədər olmalı idi.
Çünki şəhər əhalisinin sayına baxsaq, Tatarların sayı ermənilərdən çoxdur. Ancaq Tatarların Rus gimnaziyasına həvəsi ermənilərə nisbətən azdır. Buna baxmayaraq, müsəlmanlarda daxil olma faizi daha yüksəkdir. Belə ki, imtihan verən ermənilərin 50% daxil olubsa, Tatarlardan 67% gimnaziyaya qəbul olub. Ancaq bu sizdə elə bir təsəvvür yaratmasın ki, Qərbi Azərbaycanda yaşayan soydaşlarımız təhsilə maraq göstərmirdilər. Xeyr, bu qətiyyən elə deyil. Burada söhbət yeni tipli məktəblərdən gedir. İrəvan Yelizavetpol Xalq Məktəbləri Direksiyasının 1876-cı ildə tərtib elədiyi xəritədə bu quberniyaların ərazisində hansı yaşayış məntəqələrində xalq məktəblərinin fəaliyyət göstərdiyini aydın görmək olur. Tarixi Qərbi Azərbaycan ərazisinə diqqətlə fikir versəniz, burada xeyli sayda belə məktəbin olduğunu görərsiniz. Bəs nə idi xalq məktəbləri? O illərdə xalqın böyük bir əksəriyyətinin təhsil aldığı mədrəsə tipli məktəblər bu cür adlanırdı. Müsəlman əhalinin çoxu uşaqlarını məhz bu cür məktəblərdə təhsil almasına üstünlük verirdilər. Ancaq tezliklə bu tendensiya da aradan qalxdı. 1881-ci ildə İrəvan Gimnaziyası və İrəvan Müəllimlər Seminariyası ilə eyni vaxtda Azərbaycanlıların yaşadığı Uluxanlı qəsəbəsində iki sinifli Rus-Tatar məktəbi fəaliyyətə başladı. Onu da deyim ki, Azərbaycanın böyük mütəfəkkiri Cəlil Məmmədquluzadə 1887-ci ildə həmin məktəbdə müəllim işləmişdi. Sonrakı illərdə İrəvan gimnaziyasına daxil olan azərbaycanlıların sayı da sürətlə artmağa başladı. İrəvanı alimlər və şairlər şəhəri adlandıran Firudun bəy Köçərli 1885-ci ildə Qori müəllimlər seminariyasını bitirib İrəvan gimnaziyasında müəllim kimi fəaliyyətə başladı. Akademik Heydər Hüseynov 1918-ci il mayın 28-də Azərbaycanın İstiqlal bəyannaməsini imzalayanlardan ikisi Əkbər Ağa Şeyxülislamov və Nəriman bəy Nərmanbəyov, Azərbaycanın böyük bəstəkarı Səid Rüstəmov, görkəmli dövlət xadimləri Həsən Seyidov, Əziz Əliyev, Bağır Seyidzadə, Mustafa Topçubaşov və neçə-neçə mədəniyyət və elm xadimi bu gimnaziyanın yetirməsidir. İrəvan gimnaziyasında təhsil almış iki görkəmli ziyalımız, dövlət və elm xadimimiz haqqında sizə ayrıca danışmaq istəyirəm. Gələcəyin görkəmli dövlət xadimi, Azərbaycan səhiyyəsinin qurucularından olan Əziz Əliyev 1917-ci ilin mayında gimnaziyanı qızıl medalla bitirir. Ancaq təhsilini davam etdirərək, həkim olmaq istəyən gəncin buna maddi imkanı olmur. Odur ki, gənc Əziz Bakıya xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevə məktubla müraciət edir. Təhsil almaq istəyən bu gəncin müraciətinə təbii ki, böyük mesenat və xeyriyyəçi biganə qala bilməzdi. Çox keçmir ki, Əziz Əliyev Hacının göndərdiyi vəsaitlə Sankt-Peterburqa yola düşür və hərbi tibb akademiyasına daxil olur. Deputat Əziz Əliyev yoldaş, yerli sovetlərə olan seçki əsasnaməsi haqqında məruzədə bulundu. Əziz Əliyevin sonrakı həyatı Onun Azərbaycan elminin və səhiyyəsinin qurulmasında və inkişafında göstərdiyi xidmətlər, böyük dövlət xadimi kimi fəaliyyəti ayrıca bir söhbətin mövzusudur. Haqqında danışmaq istədiyim ikinci böyük şəxsiyyət Azərbaycanda tibb təhsili və səhiyyənin təşkilatçısı, Azərbaycan cərrahlığının banilərindən biri, ictimai və dövlət xadimi Mustafa bəy Topçubaşovdur. Установлено, что в ходе операции музыка помогает и хирургу, и больному. Это песня композитора Ибрагима Топчубашова. Оперируют два профессора, отец и сын Ибрагим.
Хирургия и музыка. Они оказались вместе. Операция подходит к концу. А песня летит дальше. Çox maraqlı göründülərdi. Onu da deyim ki, İbrahim Topçubaşov atasının yolunu davam elətdirərək cərrah olsa da, həm də mahnı yaradıcılığı ilə məşğul olurdu. Yeri gəlmişkən, bu barədə çox maraqlı bir süjet də var. Tibb biliminin müxtəlif sahələrinə dair 60-a yaxın monoqrafiya və elmi əsərlərin müəllifi, tibb bilimləri doktoru Professor İbrahim Topçubaşov Respublikamızın görkəmli alimlərindən biridir. Öz zəngin təcrübəsini böyük həvəslə gənclərə verən alimin məharətlə apardığı mürəkkəb cərrahiyyə əməliyyatı nəticəsində yüzlərlə adam şəfa tapmışdır. Daha bir insanın həyatı xilas edildi. İbrahim Topçubaşov mahir cərrah və incə qəlbli bəstəkardır. O söz olmasaydı Xəzərim, Karvan, Ərəb qızı və başqa mahnıların müəllifidir. İndi isə bəstəkarın Qubalı qız mahnısını dinləyək. Hə, deyəsən, mətləbdən biraz uzaqlaşdıq. Qayıdaq 20-ci əsrin əvvəllərinə. Bizim qədim şəhərimiz İrəvana. Həmin illərdə yalnız İrəvan gimnaziyası deyil, İrəvan müəllimlər seminariyası da yerli müəllim kadrlarının hazırlanmasında böyük rol oynayırdı. Bu seminariyanın məzunları İbadulla bəy Muğanlinski və Cabbar Məmmədzadə 1906-cı ildə İrəvanda pansion açmışdılar. Azərbaycanın görkəmli ədibi Əziz Şərif ibtidai təhsilini bu pansionda alıb. İrəvan ziyalıları təhsilin inkişafı ilə bərabər həm də ana dilli məktəblər üçün müxtəlif dərsliklər də hazırlayırdılar. Mirzə Hüseyn ağanın şərq ədəbiyyatından tərcümələri, Haşim bəy Nəriman bəyovun ana dili kitabı, Mirzə Abbas Məmmədzadənin Güldəstə adlı dərsliyi və onlarla başqa dərs vəsaitləri Bakıda, Tiflisdə və İrəvanın özündə çap olunurdu. Onu da deyim ki, 19-cu əsrin sonları, 20-ci əsrin əvvəllərində Qərbi Azərbaycanda əhalinin maariflənməsində mətbuat böyük rol oynamışdır. Həmin dövrdə Cənubi Qafqazda Azərbaycan dilində çap olunan qəzet və jurnalların sayının çoxalması burada mətbuatı olan marağın da artmasına gətirib çıxarmışdı. Qərbi Azərbaycanın müxtəlif bölgələrindəki ziyalılar, xüsusən də İrəvandakı məktəblərin müəllimləri və məzunları Əkinçi, Kəşkül, Kaspi, Şərqi Rus, Həyat, İrşad, Füyuzad, Molla Nəsrəddin kimi qəzet və jurnallarla əməkdaşlıq edirdilər. 1911-ci ildə İrəvanda faydalı biliklərin yayılması üzrə İrəvan cəmiyyətinin orqanı Erivanski Vesnik, yəni İrəvan xəbərləri adlı gündəlik qəzet nəşr olunmağa başladı. İctimai ədəbi qəzet rubrikası altında burada 3 dildə, rus, tatar və erməni dillərində məqalələr dərc edilirdi. Bu qəzetdə İrəvanın rus dilində təhsil almış azərbaycanlı ziyalıları, İrəvan gimnaziyasının və İrəvan müəllimlər seminariyasının azərbaycanlı tələbələri öz məqalələrini çap elətdirsələr də, təbii ki, İrivanski Vesnik Qərbi Azərbaycanda nəşr olunan ilk mətbu orqan sayıla bilməzdi. 1914-cü ildə İrivanski Vesnik öz nəşrini dayandırdı və elə həmin il, yanvar ayının 21-də İrəvan ziyalılarından Mir Məhəmməd Mirfətullayev və Cabbar Əskərzadə İrəvan qubernatorunun onlara verdiyi icaziyə əsasən həmin il fevralın 22-sində Ləklək adlı satirik məcmuənin ilk nömrəsini buraxdılar. İrəvandakı mətbəəsində həftədə bir dəfə 8 səhifə həcmində nəşr edilən Ləklək elə ilk nömrəsindən başlayaraq Molla Nəsrəddin ənənəsinə uyğun olaraq İrəvanın ictimai-siyasi həyatındakı eybəcərlikləri, xalqın balalarının məktəbdən,
təhsildən uzaq qalmasını, xalqa avam yerinə qoyan möminlərin din pərdəsi altında çıxardıqları hoqqaları satirik dillə oxuculara çatdırırdı. Lakin cəmi bir il sonra Cabbar Əskərzadənin təsis elədiyi bu məcmua bağlandı və bir də iki il sonra, 1917-ci il yanvarın birində İrəvanın nüfuzlu ziyalılarından Həsən Mirzəzadə Əliyevin naşirliyi ilə Bürhan-ı Həqiqət adlı yeni bir məcmua çap olundu. Bürhan-ı Həqiqət öz yazılarını əsasən 5 başlıq, lüğətin lüğəti, ədəbiyyata dair, məişət məsələləri, elmi məqalələr və elanlar şöbəsi başlıqları altında oxucularına təqdim edirdi. Məcmuənin ilk nömrələri İrəvanda yığıldıqdan sonra Tiflisə göndərilir, senzuradan icazə alındıqdan sonra çap edilirdi. Öz oxucusunu cəhalət zülmündən xilas eləmək, ermənilərin İrəvandakı maddi mədəniyyət abidələrimizin tarixini saxtalaşdırmaq cəhdlərinin qarşısına almaq kimi bir missiyalar daşıyan bu məcmuə də iyunun 29-unda çıxan 9-cu nömrəsindən sonra bağlandı. 1917-ci ildə Oktyabr inqilabından sonra İrəvanda bütün ətraf ərazilərdəki türk əhalinin hüquqları uğrunda mübarizə aparan İrşad, İttihad, Yeni Firqə, Sosial-demokrat təmayüllü Müdafiə-i Məzluman adlı firqələr, İrəvan Müsəlman Milli Şurası, İrəvan Müsəlman Xeyriyyə Cəmiyyət kimi bir sıra ictimai qurumlar fəaliyyət göstərirdi. Qərbi Azərbaycandakı milli mətbuatımızı tədqiq eləmiş bir çox alimlərin yazdığına görə, həmin dövrdə İrəvan Müsəlman Şurası tərəfindən Cavanlar Şurası adlı bir qəzet də dərc olunub. Çox təəssüf ki, həmin qəzetin heç bir nüsxəsi bu günümüzə gəlib çatmayıb. İrəvanın paytaxt kimi ermənilərə verilməsindən sonra 1918-20-ci illərdə şəhərdəki azərbaycanlı əhalinin böyük bir qismi erməni daşnaqlarının törətdiyi qırğınlardan canlarını qurtarmaq üçün şəhəri tərk eləməyə məcbur oldular. Əsrlərlə yaradılmış mədəni mühit tamamilə dağıldı. İrəvanın ziyalı nəsilləri pərən-pərən düşdü. Görkəmli tarixçi Mehdixan İrəvanski, şair, tənqidçi və ədəbiyyatşünas Cəfər Xəndan, əməkdar incəsənət xadimi, kinorejissor Hüseyin Seyidzadə, tanınmış ədəbiyyat xadimi və şair Əhməd Cəmil, Azərbaycanın görkəmli dövlət xadimi Əfşan Qədimbəyova, xalq rəssamı Kamil Əliyev kimi onlarla, yüzlərlə gələcəyin böyük mədəniyyət və elm xadimləri bu faciələrin ağırlığını hələ körpə ikən çiyinlərində daşımağa məcbur oldular. Daşnaqların hakimiyyəti dövründə öz yurd yuvalarını tərk eləmiş azərbaycanlıların yalnız bir qismi Ermənistanda Sovet hakimiyyəti qurulduqdan sonra Qərbi Azərbaycana qayıda bildi. Artıq bu ərazinin əsl sahibləri olan azərbaycanlılar öz doğma yurd yuvalarında milli azlığa çevrilmişdilər. 1921-ci ilin iyul ayında Qərbi Azərbaycanın Qaraqoyunlu bölgəsinin yetirməsi olan Bala Əfəndiyev, Ermənistan Daxili İşlər Xalq Komissarının müavini vəzifəsinə təyin edildi. Ermənistanda yaşayan digər xalqların arasında aparılan mədəni-maarif işlərinə rəhbərlik eləmək üçün 1921-ci ilin sonlarında Ermənistan Kommunist Partiyası Mərkəzi Komitəsinin Təbliğat Təşviqat Şöbəsinin nəzdində azlıqda qalan millətlərlə işi gücləndirmək üçün Türk bölməsi yaradıldı. Sonralar 1932-ci ilin iyununda bu bölmə azlıqda qalan millətlər şurasına çevrildi. Azlıqda qalan Millətlər Şurası və 1924-cü il aprelin 28-də İrəvanda Bala Əfəndiyevin rəhbərliyi ilə yaradılmış Yeni Türk Əlifba Komitəsi Qərbi Azərbaycanda yaşayan azərbaycanlılar arasında savadsızlığın ləğv edilməsində böyük xidmətlər göstərirdi. Mütəmadi olaraq Qərbi Azərbaycanın müxtəlif bölgələrinə səfər edən şura və komitə üzvləri azərbaycanlı əhali arasında savadsızlığın ləğv olunması, uşaqların təhsilə cəlb edilməsi istiqamətində, eləcə də kənd yerlərində ümumtəhsil məktəblərinin təşkili sahəsində böyük işlər görürdülər. Onu da deyim ki, Qərbi Azərbaycanda maarifçiliyin yayılmasında böyük xidmətləri olmuş Bala Əfəndiyevin fəaliyyəti yalnız bu şuraya və komitəyə rəhbərliklə bitmirdi. O, həm də 1922-ci ilin yanvarından dərc olunan Türk Dilli Qəzetin, Rəncbərin redaktoru idi.
Bala Əfəndiyevin xanımı Fatma Əfəndiyeva da bu işlərdə fəal iştirak edirdi. O, Rəncbər qəzetinin ilk qadın müxbiri olmaqla yanaşı, İrəvanda azərbaycanlı qadınlar üçün Təpəbaşı məscidinin binasında təşkil edilmiş Klara Setkin adına Qadınlar Klubuna rəhbərliyə edirdi. Sonralar Qərbi Azərbaycanın marifçi qadınlarından olan Bülbül Kazımovanın rəhbəri olduğu həmin klub, azərbaycanlı qadınlar içərisində mədəni-marif işlərinin aparılmasında, dini mövhumata qarşı mübarizədə mühüm işlər gördü. 1949-cu ilədək fəaliyyət göstərən Qadınlar Klubunun nəzdində savadsızlığın ləğv edilməsi, dərzilik kursları, öz fəaliyyət və dram dərnəkləri fəaliyyət göstərirdi. Ancaq düşmən yatmamışdı. Ermənistanın bolşevik qiyafəsinə girmiş millətçi rəhbərləri İrəvanda Azərbaycan dilində qəzetin çap olunmasını istəmirdilər. Bu işdə Mərkəzi Komitənin katiblərindən biri olan Aşot Havanisyan xüsusi canfəşanlığı göstərirdi. O, Rəncbərin abunəçilərinin az olmasını bəhanə eləyərək qəzetin bağlanılmasına göstəriş də vermişdi. Digər tərəfdən, 1922-ci ilin dekabrında Ermənistan rəhbərliyinin təkidi ilə Zaqafqaziya Ölkə Partiya Komitəsi bu barədə qərar da qəbul eləmişdi. İrəvan və Batumidə türk dilində nəşr edilən qəzetlərin çıxarılması dayandırılsın. Zaqafqaziya türkləri üçün ümumi bir ölkə qəzetinin nəşri zəruri hesab edilsin. Gürcüstan KPMK-nın orqanı olan Yeni Fikir qəzeti Zaqafqaziya Mərkəzi İcraiyyə Komitəsinin və Xalq Komissarları Şurasının orqanı olaraq gündəlik nəşr edilsin. Beləliklə, 1921-ci ildə 31, 1922-ci ildə isə 46 nömrəsi işıq üzü görmüş Rəncbər qəzeti 1922-ci il dekabrın sonunda nəşrini dayandırdı. Tiflisdə nəşr olunan Yeni Fikir qəzeti isə Qərbi Azərbaycanın türk rayonlarının ehtiyac və tələbatını ödəyə bilmirdi. Noyabrın 29-da millətsevər ziyalı Bala Əfəndiyevin gərgin əməyi nəticəsində və özünün redaktorluğu ilə Ermənistan Komünist Partiyası Mərkəzi Komitəsinin və Ermənistan SSR Xalq Komissarları Şurasının orqanı kimi Zəngi qəzeti nəşr olunmağa başladı. Əvvəlcə həftədə bir dəfə, sonra isə iki dəfə çap olunan bu qəzet azərbaycanlıların maariflənməsi, onların hüquqlarının qorunması, yeni türk əlifbasına keçid məsələlərində müstəsna rol oynayırdı. 1929-cu ilin yanvarından Zəngi qəzeti Qızıl Şəfəq adı ilə nəşr olunmağa başladı. Qızıl Şəfəq öz sələfi haqqında yazırdı. Zəngi qəzeti Ermənistanda yaşayıb da türkçə danışan işçi və kəndli kütləsinin mədəni inqilab tarixini yaratmağa birinci vasitə və ilk bayraqdar olaraq meydana gəlmişdir. Həftədə iki dəfə çıxan, üç il davam edən fəaliyyətində apardığı təşviqat və məfkurəvi mübarizə sayəsində türk zəhmətkeşlərinin maarif və mədəniyyətçə qabağa getməsində böyük iş görmüşdür. Onun şəfəqləri türk zəhmətkeş kütləsini maarifləndirmək və sosializm quruculuğuna cəlb etmək işində yardımcı olacaqdır. Onu da deyim ki, bu kəlmələr qətiyyən gəlişi gözəl sözlər deyil. Doğrudan da Zəngi qəzetinin, Qızıl Şəfəq qəzetinin bugünə gəlib çatmış az sayılı nüsxələrinə nəzər saldıqda, bu mətbu orqanlarında çalışan həmvətənlərimizin cəsarəti, millətpərvərliyi ilə qürur duymamaq mümkün deyil. Həmin dövr Ərəb qrafikasından Latın qrafikasına keçid dövrü olduğundan, qəzetin ayrı-ayrı məqalələri ya Latın qrafikasında, ya da Ərəb qrafikasında çap olunurdu. İndi mən sizə Zəngi qəzetinin 1928-ci il oktyabrın 7-sində nəşr olunmuş 72-ci sayında gedən bir məqaləni oxumaq istəyirəm. Məqalənin adı belədir: Millətçi katib. İndi baxaq görək söhbət nədən gedir. Qəmərli LGK ittifaqının özək katibinə millətçi adı versək, zənnimcə səhv etmiyoruz. Qəmərlidə azından 500-600 nəfərə qədər türk yaşamaqdadır. Bunların təbii cavanları da az deyildir. Dükkanlarda, ustaların yanında 20-30 qədər şagird çalışmadadılar. Bu şagirdələr erməni özək katibindən dəfələrlə vərəq istəyib komsomola keçmək təmənnasında bulunmuşlarsa da, katib cavabla rayonda yoxdur deyərək əhəmiyyət verməmişdir.
14. Beynəlxalq Gənclər günündə hər tərəfdə işçi kəndli gəncləri ittifaq sıralarına alınırdı. Fəqət qəmərli özəyində yüzlərcə türk cavanlarından biri də qəbul olunmadı. 25-ci ildə 2 nəfər komsomola keçmişlərsə də, onlar da bu günə qədər biletlərini almamışdır. Çünki millətçi katibin fəaliyyəti yüzündən vərəqlər itkiyə düşmüşdür. Bu kimi hərəkətlərdən görünüyor ki, qəmərli özəy katibi millətçi olub, türk cavanlarının ittifaq sıralarına daxil olmasına yol vermir. Qəza Gənclər Komitəsi bu kimi millət qoxusu burunlarında qalan yaramazları bayıra atmalıdır. Sizə onu deyim ki, təsadüfən seçdiyimiz bu məqalədə Qərbi Azərbaycanda 20-ci illərin sonunda soydaşlarımızın hansı təzyiq və ayrı seçkiliklərlə üzləşdiyini və buna qarşı necə cəsarətlə mübarizə apardığını göstərir. Ancaq təkcə mətbuatda yox, təhsil sahəsində çalışan soydaşlarımız da eyni fədakarlığı göstərirdilər. 1924-cü ildən internat tipli İrəvan Türk Pedagoji Texnikumu kimi fəaliyyətə başlayan, 1936-cı ildən isə İrəvan Azərbaycanlı Pedagoji Məktəbi adlanan və müxtəlif vaxtlarda Mehdi Kazımov, Bəhlul Yusifov, Həmid Məmmədzadə kimi tanınmış maarif xadimlərinin rəhbərliyi elədiyi təhsil ocağı Qərbi Azərbaycandakı Azərbaycanlı məktəbləri üçün müəllimlər hazırlayırdı. Azərbaycanın böyük kimyaçı alimi Akademik Yusif Məmmədəliyev 1928-29-cu illərdə hələ gənc yaşlarında bu məktəbdə və Fəhlə Fakültəsində müəllim işləmişdi. 1936-cı il yanvarın 27-sində İrəvan Dövlət Qiyabi Pedagoji İnstitutunda Azərbaycan şöbəsinin yaradılması, Azərbaycan dilli məktəblər üçün müəllim kadrlarının hazırlanması və pedagoji məktəbi bitirmiş müəllimlərin ixtisaslarının artırılması işinə böyük təkan verdi. Bolşevik cildinə bürünmüş erməni millətçilərinin hər cür maniyə və təzyiqlərinə baxmayaraq, İrəvan Azərbaycanlı Pedagoji Məktəbi yarandığı gündən 1947-ci ilin ortalarına qədər 1370 nəfər orta ixtisas təhsilli pedagoji kadrlar hazırlamışdı. İrəvan Dövlət Qiyabi Pedagoji İnstitutunun Azərbaycan şöbəsində isə 3 ixtisas, tarix, coğrafiya və filologiya ixtisasları üzrə yüzlərlə ali təhsilli müəllim məzun olmuşdu. Təhsilini başa vurmuş müəllimlər Qərbi Azərbaycanın azərbaycanlılar yaşayan bütün bölgələrində elmin, təhsilin inkişafına böyük təkan verdilər. SSR Nazirlər Sovetinin 1947-ci il dekabrın 27-sində qəbul elədiyi 4083 nömrəli qərarına əsasən 1948-1953-cü illərdə 144.654 nəfər azərbaycanlı zorla öz dədəbaba torpağından deportasiya olundu. Ancaq deportasiyaya məruz qalan təkcə insanlar deyildi. Fürsətdən istifadə edən erməni millətçiləri 1948-ci ildə İrəvan Pedagoji İnstitutunun Azərbaycan şöbəsini bağladılar. Bütün tələbələr Azərbaycan Pedagoji İnstitutuna göndərildi. 1949-cu ildə isə Qərbi Azərbaycandakı soydaşlarımız üçün müəllim kadrları hazırlayan pedagoji məktəbində xanlar indiki Göygöl rayonunda köçürülməsinə nail oldular. Maraqlıdır ki, həmin illərdə İrəvan Dövlət Azərbaycan Dram Teatrı da İrəvan şəhərindən Ucqara, Basarkeçər rayonunda köçürülmüşdü. Məqsəd isə aydın idi. Məqsəd isə bir idi. Tarix boyu Qərbi Azərbaycan ərazisində bu ərazilərin köklü sakinləri üçün inzibati, elmi və mədəni mərkəz rolunu oynamış İrəvan şəhərindən yüz illərlə burada yaradılmış türk dəyərlərini məhv eləmək, onu sırf erməni şəhərinə çevirmək. Bu deportasiyaya qədər İrəvan şəhərinin mərkəzində öz mövcudluğunu qoruyub saxlaya bilmiş azərbaycanlı məhəllələrin əksəriyyəti boşaldı. Azərbaycanlıların qismən kompakt yaşadıqları kiçik məhəllələri, onların qədim qəbristanlıqlarını isə 50-60-cı illərdə yeni tikililər inşa etmək bəhanəsi ilə yerlə yeksan etdilər. Azərbaycanlı ziyalıların səyləri nəticəsində 1954-cü ildə İrəvan Pedagoji İnstitutunda Azərbaycan şöbəsi yenidən bərpa olundu.
İlk illərdə yalnız dil ədəbiyyat və tarix fakültələri açılsa da, sonrakı dövrdə burada fizika riyaziyyat, təbiyyət və coğrafiya ixtisasları üzrə də müəllimlər hazırlanmağa başlandı. 1964-cü ildə Sovet rəhbərliyinin uydurma erməni soyqırımının 50 illiyinin qeyd edilməsinə razılıq verməsindən sonra 1965-ci ildə İrəvanın Üçtəpə deyilən ərazisində bu qondarma faciənin qurbanlarının xatirəsinə abidənin tikintisinə başlandı və 1967-ci ildə abidənin açılışı oldu. Burada normal insan şuurunun qəbul eləyə bilməyəcəyi bir məqamı sizin nəzərinizə çatdırmaq istəyirəm. Abidənin açılışında dırnaqarası məşəli alovlandıran Ermənistan SSR-in rəhbəri Anton Kaşinyan bundan cəmi bir neçə il əvvəl İrəvanda hökumət evinin qarşısında başqa bir məşəli də alovlandırmışdı. Fevralın 12-sində Ermənistan zəhmətkeşləri böyük bayram içərisində idi. Zaqafqaziya dostluq kəməri Azərbaycan qazını Yerevana gətirmişdi. Bu münasibətlə keçirilən mitingdə Ermənistan SSR Nazirlər Sovetinin sədri Koçinyan və Azərbaycan Komunist Partiyası Mərkəzi Komitəsinin katibi Əli Xanov Zaqafqaziya xalqlarının ənənəvi dostluğundan danışdılar. Evdar qadın Vartanyan dedi, qardaş Azərbaycanın göndərdiyi qaz hər birimizin evinə əziz qonaq kimi daxil olacaqdır. Səbirsizliklə gözlənilən dəqiqə gəlib çatdı. Dostluq məşəli alovlandı. Qoy Azərbaycan qazı Zaqafqaziya xalqları arasında olan məhəbbəti daha da hərarətli etsin. Bu kadrlara baxandan sonra bilmirsən, güləsən ya ağlayasın. Azərbaycan qazı ilə azərbaycanlılara, türklərə nifrətin rəmzi olan abidənin məşəlini alovlandırmaq. Bax, budur, əsl erməni xisləti, əsl erməni ikiyüzlülüyü. Bu hadisə erməni əhalisi arasında millətçi əhval-ruhiyyənin qızışmasına səbəb oldu. Bunun nəticəsi olaraq artıq 70-ci illərin sonu, 80-ci illərin əvvəllərində İrəvan şəhərindəki onsuz da sayca azlıqda qalan azərbaycanlı əhali nəzərə çarpmayacaq həddə qədər azaldı. Qərbi Azərbaycanın başqa bölgələrində də azərbaycanlı əhaliyə qarşı aqressiv münasibət daha da kəskinləşdi. Ancaq erməni millətçilərinin təzyiqlərinə, təxribatlarına baxmayaraq Cəfər Vəlibəyov, Rıza Vəlibəyov, Sidiqə Qədimova, Dursun Abbasov, Tapdıq Əmiraslanov, Əkbər İrəvanlı, Əli Məmmədov, Qüdrət Orucov, Yunis Rzayev, Həbib Həsənov, Sabir Rzayev kimi onlarla, yüzlərlə ziyalı, çox cəsarətlə Qərbi Azərbaycanda yaşayan soydaşlarımızın təhsili, mədəniyyəti və hüquqları uğrunda mübarizə aparırdılar. Respublikada yeganə Azərbaycan dilli mərkəzi mətbuat orqanı olan Sovet Ermənistanı qəzeti də sələfləri Zəngi və Qızıl Şəfəq qəzetləri kimi daim baskı və təzyiqlərlə üzləşirdi. Ancaq bu ayrı seçkiliyə və aqressiv millətçi münasibətə baxmayaraq, qəzetin redaksiyası şəhərdəki azərbaycanlı ziyalıların toplandığı bir mərkəzə çevrilmişdi. Bakıdan İrəvana müxtəlif tədbirlərə gəlmiş ziyalılar, sənət adamları mütləq qəzetin redaksiyasına qonaq gəlirdilər. Xüsusən də əslən Qərbi Azərbaycandan olan görkəmli ziyalılar, akademiklər Həsən Əliyevin, Mirəli Seyidovun, Qulu Xəlilovun və başqalarının İrəvana hər səfərlərində mütləq burada olmaları həm də həmyerlilərinə mənəvi dəstək məqsədi daşıyırdı. Sovet Ermənistanı qəzeti ilə yanaşı, azərbaycanlı əhalinin kompakt yaşadığı bir çox rayonlarda da ana dilində yerli qəzetlər çap olunurdu. Məsələn, 1930-cu ildən Basarkeçər rayonunda, 1933-cü ildən Amasiya rayonunda, 1938-ci ildən Çəmbərək rayonunda və başqa bölgələrdə Azərbaycan dilində rayon qəzetləri çap olunmağa başladı. Bu qəzetlər kiçik formatda çap olunmasına baxmayaraq, səhifələrində təsərrüfat xəbərləri ilə yanaşı, rayonun həyatında baş verən mədəni hadisələrə, ədəbiyyata da yer verir, oxucularının mənəvi tələblərini də ödəməyə çalışırdılar. Qərbi Azərbaycanda mətbuatdan söhbət açarkən İrəvan Radiosunun Azərbaycan dilində verilişlər hazırlayan redaksiyasını mütləq xatırlamaq lazımdır.
Təcrübəli jurnalistlərin və diktorların çalışdığı redaksiya hər gün saat 17:30-da yarım saatlik proqramla efirə çıxırdı. Cəmi yarım saat ərzində rəsmi xəbərlərlə yanaşı, müxbirlərin əmək kollektivlərindən hazırladığı reportajlar, müsahibələr və bir qayda olaraq Azərbaycan musiqisi səsləndirilirdi. İrəvan Radiosunda Azərbaycanca verilişlər redaksiyasının rəhbəri Sovet Ermənistanı qəzetində işləyən Siddiqə Qədimov idi. Şair Əli Vəkil də əmək fəaliyyətini Azərbaycan dilində verilişlər redaksiyasında diktor-redaktor kimi başlamışdı. Verilişlərin mətnini isə efirdən ali dərəcəli diktor Lətifə Dalqılıcova və Nəcəf Şabanov səsləndirirdi. Görkəmli ziyalılar İsmail İsmailov, Dursun Abbasov, Cəlil Hüseynov, Kamil Hüseynov bu redaksiyada redaktor kimi, Ramiz Məşədiyev isə radio müxbiri kimi tanınırdı. Əlbəttə, bütün bunlarla bərabər Qərbi Azərbaycanda yaşayan soydaşlarımız Azərbaycanda nəşr olunan qəzet və jurnallara abunə yazıla Azərbaycan radiosunun verilişlərinə qulaq asa bilirdilər. Ancaq televiziya haqqında bunları demək olmazdı. 1969-cu ilə qədər onlar yalnız İrəvandan sırf ermənicə verilən televiziya verilişlərinə və Moskvadan yayımlanan mərkəzi televiziyanın proqramlarına baxa bilirdilər. 1969-cu il iyul ayının 14-də Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin plenumunda Ulu Öndər Heydər Əliyevin Respublikamıza rəhbər seçilməsindən sonra bütün sahələrdə olduğu kimi Azərbaycanda televiziya və radioda yeni inkişaf mərhələsinə qədəm qoydu. Azərbaycan televiziyasının və radiosunun Naxçıvan Muxtar Respublikasında, eləcə də Ermənistanla sərhəd rayonlarında yayımlanması üçün yüzlərlə kilometrlik radio relay xətti çəkildi və ondan çox güclü radio televiziya verici stansiyaları işə salındı. Bundan sonra bəzi rayonlar istisna olmaqla Qərbi Azərbaycanın böyük bir ərazisində soydaşlarımız Azərbaycan televiziyasına baxmaq imkanı əldə elədilər. ...1985-ci ildə Mixail Qarbaçovun hakimiyyətə gəlişi ilə onun ətrafına topladığı ermənilər və ermənipərəst qüvvələr dərhal hərəkətə keçərək Böyük Ermənistan ideyasını reallaşdırmaq üçün çoxdan hazırladıqları planı ortaya qoydular. İlk tədbir kimi onlar qarşılarındakı ən böyük maniyanı aradan qaldırmalı. O zaman SVKP siyasi bürosunun üzvü olan Heydər Əliyevin tutduğu vəzifədən uzaqlaşdırılmasına nail olmalı idilər. ...1987-ci ilin oktyabrında Heydər Əliyevin istifası ermənilərin əl qolunu açdı və həmişə olduğu kimi yenə də ermənilərin əsas hədəfində ziyalılar və təhsil müəssisələri idi. 1988-ci ilin fevral ayından başlayaraq İrəvanda erməni millətçilərinin Dağlıq Qarabağın Ermənistana birləşdirilməsi tələbi ilə keçirdikləri mitinglərdə azərbaycanlıların Ermənistan ərazisindən qovulması tələbləri səsləndirilməyə başladı. Azərbaycanlı əhali son nəfərinə qədər əsrlərlə yaşadıqları doğma yurdlarını tərk eləməyə məcbur oldu. 1993-cü il iyun ayının 15-də xalqın tələbi ilə hakimiyyətə gələn ümummilli lider Heydər Əliyev Azərbaycan dövlətçiliyinin möhkəmləndirilməsi, Qarabağ probleminin ədalətli həlli ilə yanaşı, Qərbi Azərbaycan məsələsini də daim diqqət mərkəzində saxlayır və müxtəlif beynəlxalq görüşlərində çıxışları zamanı dünya ictimaiyyətinin diqqətini həm də bu istiqamətə yönəldirdi. Azərbaycanın tanınmış ziyalıları, elm adamları ilə görüşlərində ümummilli lider Heydər Əliyevin tarixi torpaqlarımızın unudulmaması istiqamətində əsasını qoyduğu siyasi xətt, həmin ərazilərin tarixinin, mədəniyyətinin təbliği və o torpaqlara qayıdış istiqamətində dövlətin gələcəyi hesablanmış prioritet məsələlərindən birinə çevrildi. Bu siyasəti yeni reallıqlar müstəvisində uğurla davam elətdirən Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Qərbi Azərbaycan məsələsini haqlı olaraq dövlət siyasəti səviyyəsinə qaldırdı. Nəhayət, müzəffər Ali Başkomandanımız və ordumuz sayəsində 44 günlük vətən müharibəsində qazandığımız möhtəşəm zəfər bizi Qarabağa, Şərqi Zəngəzura qovuşdurdu və bundan sonra Qərbi Azərbaycan mövzusu daha böyük aktuallıq qazandı.
Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev dekabrın 24-də Qərbi Azərbaycan İcmasının inzibati binasında Qərbi Azərbaycandan olan bir qrup ziyalı ilə görüşündə tarixi torpaqlarımıza qayıdış konsepsiyasının hazırlanmasının vacibliyini qeyd elədi. İndiki Ermənistan adlanan tarixi Azərbaycan torpaqlarının, orada xalqımızın əsrlərlə yaratdığı maddi-mədəni irsimizin həm yeni nəslə tanıdılması, həm də bu həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması xalqımızın öz atababa yurdlarına, Qərbi Azərbaycana qayıdışında mühüm əhəmiyyət kəsb elədiyini bir daha vurğuladı. Doğma yurtlarında yaşadıkları dövrdə də erməni millətçiləri ilə öz hüquqları uğrunda mübarizə aparan Qərbi Azərbaycan ziyalıları bu gün də mübarizələrini davam elətdirirlər. Və onlar bilirlər ki, bu mübarizədə tək deyillər. Çünki onları öz ətrafında birləşdirən bir cəmiyyət, sona qədər arxalana biləcəkləri qüdrətli Azərbaycan dövləti və Azərbaycan xalqı var.